Salam olsun izləyən hər kəsə. Mən ibtidai sinif müəllimiyəm. Video dərslər hazırlamaq qərarına gəldim. Bu qərarı verməkdə məqsədim şagirdlərimə və öyrənmək istəyənlərə öz yardımımı göstərməkdir. Beləliklə, gəlin ilk məsələmizə nəzər salaq. Ümumiyyətlə, məsələ həll etmək üçün heç vaxt tələsmək lazım deyil. Mütləq və mütləq məsələnin şərtini düzgün oxuyub anlamaq, məsələdə bizə nəyin məlum olduğunu aydınlaşdırmaq və məsələnin tələbinin nədən ibarət olduğunu aydınlaşdırmaq lazımdır. Məsələmizdə deyilir ki, 2 ədədin cəmi 18, hasili 72-dir. Bu ədədlər neçədir? Bu tip tapşırıqlar yuxarı siniflərdə tənlik qurmaqla həll edilir, amma ibtidai siniflərdə bunu seçmə üsulu ilə həll edirlər. Düzdür, bizim ilk məsələmiz asandır, amma unutmayaq, asanı bilməyən çətini də, mürəkkəbi də edə bilməz. İndi məsələmizə virgülə qədər oxuyuruq birinci şərti. Deyilir ki, 2 ədədin cəmi 18-dir və burada biz dayanırıq. Deməli, bizim 2 ədədimiz var və bunların cəm nə deməkdir? Toplama. Bunları topladıqda 18 alınır və biz düşünürük, cəmi 18 olan ədədlər hansı ədədlərdir? Yoxlayaq, düşünək. Birinci ədədimiz 1 olarsa, ikinci ədədimiz 18-dən 1 çıxarıq, 17 olacaqdır. Sonra ilk ədədimizi 2 götürsək, ikinci ədədimiz 18-dən 2 çıxacaq, 16 olacaqdır. Bu qayda ilə cədvəlimizi cəmi 18 olan ədədlər üstü ilə doldururuq. 3, 15, 4, 14, 5, 13, 6, 12, 7, 11 və s. bu cür doldura bilərik. Bu birinci şərti ödəyən ədədlərdir. İndi bizə deyir ki, hasili 72 olsun. Bəs hasil nə deməkdir? Hasil vurma deməkdir. İndi yazdığımız ədədlər cütünün hasilini tapırıq. 1 vuraq 17, 17. 2 vuraq 16, 32. 3 vuraq 15, 45. 4 vuraq 14, 56. 5 vuraq 13, 65. 6 vuraq 12, 72. Deməli, bizim axtardığımız ədəd 6 və 12-dir. 6 ilə 12-ni toplayanda cəm 18 olur. 6 ilə 12-ni bir-birinə vurduqda isə cəm hasil 72-yə bərabər olur. Deməli, axtardığımız ədədlər cütü 6 və 12-dir. Gəlin, indi ikinci məsələmizə nəzər salaq. İkinci məsələdə deyilir ki, 2 ədədin cəmi 15-dir. Bu ədədlərin hasili ən çox neçə ola bilər? Burada variantlar da verilmişdir. Yenə də cəmi 15 olan ədədlər cütünü müəyyənləşdirək. Bu ədədlər 1 və 14, 2 və 13, 3 və 12, 4 və 11, 5 və 10, 6 və 9, 7 və 8, 8 və 7 ola bilər. İndi bu ədədlərin hasilini müəyyən edək. 1 dəfə 14-ün 14, 2 dəfə 13, 26, 3 dəfə 12, 36, 4 dəfə 11, 44, 5 dəfə 10, 50, 6 dəfə 9, 54, 7 dəfə 8, 56, 8 dəfə 7, 56. İndi biz gördük ki, bu ədədlərin hasilində ən böyük qiymət 56-dır. Gəlin cavab variantlarına baxaq. Burada 56 yoxdur, amma 14 var. Gəlin görək, biz 14-ü götürə bilərikmi? Götürə bilmərik. Nə üçün? Çünki burada deyir ki, ədədlərin hasili ən çox neçə ola bilər? Bu verilən variantların içərisində ən çox bizim tapdığımız hasillərlə uyğun gələni 54-dür. Deməli, doğru cavabımız 54 olacaqdır.
Gəlin üçüncü məsələmizə nəzər salaq. Burada deyilir ki, iki ədədin fərqi 12-dir. Bu nə deməkdir? Fərq nə deməkdir? Fərq çıxma deməkdir. Bəs fərqi olan 12, fərqi 12 olan ədədlər deyə bilərik biz? Əlbəttə ki, deyə bilərik. Məsəl üçün, 14 çıxılsın 2, fərq oldu 12. 15 çıxılsın 3, fərq oldu 12. 20 çıxılsın 8, fərq oldu 12. Deməli, birinci cümləni anladıq. Aşağıdakılardan hansı bu ədədlərin hasili ola bilməz? Deməli, fərqi olur ki, 12 olan ədədləri bir-birinə vuranda bu aşağıdakı ədədlərdən heç biri alınmayacaqdır. Biri hansısa biri alınmayacaqdır. Gəlin variantlardan istifadə edək. 28-i biz 2 ədədin hasili şəklində 2 vurulsun 14 kimi göstərə bilərik. 14-dən də 2 çıxanda 12 qalır. Deməli, bu ola bilər. Bu fərqi 12 olan ədədin hasili 28 ola bilər. İkinci varianta baxaq. 13-ü biz 13 vurulsun 1 kimi göstərə bilərik. Deməli, 13-dən də 1 çıxanda 12 qalır. Deməli, biz 13-də fərqi 12 olan ədədin hasili 13 ola bilər. C variantına baxaq. 35-i biz 35 bərabərdir 7 vurulsun 5 kimi və 35 bərabərdir 35 vurulsun 1 kimi göstərə bilərik. İndi buradakı 7-dən 5 çıxsaq 12 alınmır. 35-dən 1 çıxsaq 12 alınmır. Deməli bizim məsələmizin tələbinə uyğun olan doğru variantımız C variantıdır.